Amerika Birləşmiş Ştatları prezidentliyinə namizəd Donald Trump Rusiyanın təcavüzü ilə qarşıdurmada Ukraynanın qalib gəlməsini istədiyini deməyəcək. Bunu köşə yazarı David French New York Times-dakı yazısında bildirib. O xatırladıb ki, Demokrat Harris-lə son debat zamanı respublikaçı çoxsaylı suallara baxmayaraq Ukraynanın Rusiya ilə müharibədə qalib gəlməsini istədiyini deməkdən imtina edib. Eyni zamanda Trump müharibədə qalib gəlməyi deyil, müharibəni bitirməyi vurğulayıb. O qeyd edir ki, Rusiyanın qələbəsinin Amerika Birləşmiş Ştatlarının maraqlarına uyğun olacağı heç bir ssenari yoxdur. Çünki Rusiyanın qələbəsi təkcə Kremlin təsir dairəsini genişləndirməyəcək, həm də insan haqları üçün fəlakət olacaq və Ukrayna milli kimliyinin yoxa çıxması təhdidini yaradacaq. Bu da qlobal güc balansının dəyişməsinə gətirib çıxaracaq.